kompleks adelleri ait bir misal elde verilip ki z beraber x değer y kompleks adeller için modulda modul z üstü değer i küçüğüdür 10 berabersizliğini ödeyen nökteler çokluğunu o x y koordinat sisteminde hendesi tesvir edin. Yani kompleks adeller verilip ki ansın ki z beraber de x üstü değer i y şeklindedir. Ve bu berabersizliği ödemeli. Tutak ki bu berabersizliği köçürdük bura. Modul z üstte gel i modul küçüğüdür 10. Bu modulun içerisinde olan ifadeni modul z üstte gel i kompleks adedi. Tutak ki bir ansa bir kompleks adedi beraberdir. Onu işareleyip bir i ile w ile. Onda bu bu ifadede modul z olduğuna göre z özü de verilip x ve y şeklinde olduğuna göre onu da cebri şeklinde veripse onun uzunluğunu yani modul z'i tapabiliriz. Bu beraber olar kök altında x kvadratı üstte yer y kvadratına. Şimdi bu berabersizliğin her iki tarafından bir i elave edersek onda sol tarafta olar burada olar üstte yer i, sağ tarafta da olar üstte yer i. Deməli, sol tərəfdəki ifadə W-ya bərabərsə, onda W özü kompleks ədədimiz bərabər oldu kök altında x kvadratı üstə yer y kvadratı üstə yer i-yə. İndi bu W kompleks bir kompleks ədəddirsə, onu ümumi şəkildə, bunu da cəbri şəkildə yazsaq, bir tutaq ki, bir A üstə yer B i-yə bərabərdir. Onda buradan belə çıxır ki, bu kompleks ədədinin deməli, həqiqi hissələri bərabər olmalıdır. Yəni, kök altında x kvadratı, üstə yəl y kvadratı bərabər olmalıdır a-ya və xəyali hissələri də bərabər olmalıdır. Xəyali hissə burada 1-dir, burada isə b-yə bərabər. Deməli, b də bərabər olmalıdır, və yaxud da belə yazaq, 1 bərabər deyib b-yə. Onda, başlasaq, indi bizdən tənliyimizdə bu tənliyi bərabərsizliyi belə bir də yaza bilərik. Bu şəkildə W kiçikdir 10 bərabərsizliyi ödəyən nöqtələri toxmalıyıq. Onda W bizim ədədimiz, kompleks ədədimiz bərabər olduq. Kök altında x kvadratı istəyən y kvadratı istəyən i isə, onda bunun uzunluğu da W modulda bərabər olar. Həqiqi kompleks ədədirsə, həqiqi ədədin kvadratının cəmi ilə xəyali hissənin kvadratının cəmi ilə. Yəni, kök altında A kvadratı üstə gəlir B kvadratına. Biz də qeyd elədik ki, A buna bərabərdir. Onda bu tapdıqlarımızı qeyd elədiklərinizi yerini qoysaq, burada olar kök altında x kvadratı üstə gəl y kvadratının kvadratı olar x kvadratı üstə gəl y kvadratı üstə gəl b kvadratı da b-də 1-ə bərabər. B-nin kvadratı olar 1. İndi bu ifadəni bərabərsizlikdə yerinə qoysaq, onda alınar kök altında x kvadratı üstə gəl y kvadratı üstə gəl 1 kiçikdir 10 ilə bu bərabərsizliyi həll etməliyik. Bu bərabərsizliyi indi solda soldaki ifadə də müsbətdir, sağ da müsbətdir. Onda kvadratı yüksəlsək, x kvadratı üstə gəl y kvadratı üstə gəl 1 kiçik olmalıdır 100-dən. 1-i də keçirsək sağ tərəfə, x kvadratı üstə gəl y kvadratı kiçikdir 99-dan. Aldıq bir çevrənin tənliyini. Bunu bu şəkildə yazsaq, x kvadratı üstə gəl y kvadratı kiçikdir kök altında 99-un kvadratı. Bu da çevrənin tənliyidir. Radiusu R bərabər kök altında 99. 9-u çıxarsaq buradan kök altından olar 3 kök altında 11. Radiusu 3 kök altında 11 olan mərkəzi isə 0, 0 nöqtəsində yerləşən bir çevrədir. İndi bunu həndəsi təsvir etsək koordinat sistemində. Koordinat sistemi çəkək. Bu apsis oxu, bu da ordinat oxu. Mərkəzi 0, 0 nöqtəsində
ve radius da 3 kök altında 11 olan. Bu da diyor ki 3 kök altında 11'di. Tak ki 3 kök altında 11. Burada da 3 kök altında 11. Böyle bir çevreni çeksek. Böyle hendesi tesvir edilirse çevre özü daxil değil. Bu bərabərsizliyə ona göre de çevrenin ancak içerisinde olan nöqtələr çoxluğu bizim bu bərabərsizliyin həllidir. Bütün bu ədədlər bu tələblərə, bu çevrenin içerisinde olan bütün kompleks ədədlər bu bərabərsizliyi ödəyir. Deməli, şəkil olacaq bu şəkildə, tənliyi də olur bu şəkildə.